düşmən üzərinə göz qırpmadan gedən şəhidli zirvəsinə fəxarətlə ucalan vətənin iki dövlətlarından biri Nurlan Nuruzadə. Hər kəsin hörmətini qazanan güləriz vətənpərvər igidimiz. Onun da taleyinə qardaşının ad günündə şəhid olmaq yazılıbmış. Mən fəxr edirəm ki, oğlum vətən üçün şəhid olub. Ancaq bir ana kimi qəlbim yanır. Qardaşlarına, bacılarına qarşı, mehriban, atanaya qarşı, istiqanlı, mərd olan idi. Fəxrimizdir. Mən o dərdə heyfsənmirəm ki, mənim oğlum həyatdan getdi. O həyatda yaşayır. Bütün şəhidlərimiz yaşayırlar, olan ruhu bizləndir. Onlar ad qoydular, getdilər ki, vətən uğrunda şəhid oldular. Oktyabrın ikisi qardaşı Elşənin ad günündə hamı Nurlandan ad günü təbriki gözləsə də, onun bayrağa bükülmüş mübarək nəşi gəlir evə. Oktyabrın ikisi həm ad günüydü, səhər-səhər idi. Anam durdu ki, yemək zat hazırlasın, eləsin ki, baxmadı, su alsın. Dedim, ayana narahat olma, o günləri mənim ad günümə görə mənə zəng eləyəcək, mənə təbrik eləyəcək, danışacaq da bizlə. Narahat olma, sən də səsini eşidəcəksin. Axşam saat 8-9. Elə ki, qardaşım tabutu gətirdilər evə. Mənim elə bir ad günümə gəldi, o mənim ad günümə gəldi, amma düzdür, məni təbrik eləyə bilmədi qalxıb. Amma gəldi mənim ad günümə, mənim yanımda oldu. Mənim ondan yana arzularım var idi. Yəni, mən indi də yəni, mən arzu edirəm ki, Allah Taala mənə bir evlad payı, bir oğul payı qismət eləsən, mən onun adını qoyub, onsuz da yaşadacaq. O bizi görür, yəni onun ruhu da buradadır, şəkilləri də buradadır. O hamımızı görür burada, Allah ona rəhmət eləsin, bütün şəhidlərimizə də rəhmət eləsin, valideynlərinə səbir versin. Hamısının qabağında baş əyirəm. Çox şükür ki, torpaqlarımız da alındı və onların yəni, ruhu şad oldu. Qanı yerdə qalmadı mənim qardaşımın. Bacısı isə onun şəhid olduğunu yuxuda gördüyünü deyir. 29-cu günü səhərə kimi yata bilmədim. 5 eşirdi, yatdım, saat 7 eşirdi. Oyandım ki, yuxuda dişim qırıldı. Mən də körpəkdən bilmişəm ki, yuxuda diş qırılanda nəsə olurdu. Oyandım, dedim ki, Nurlana nəsə olub. Çox pis itkidir, fərqi yoxdur. İstir bir dənə olsun, istir 5 dənə olsun. Qardaş gəlməsi yəni, ifadə eləyə bilməz. Məndən yenə də kimsə soruşsa, neçə qardaşım var, mən deyəcəm, mənim üç dənə qardaşım. Çünki o mənim üçün həmişə yaşayacaq, o mənim üçün ölməyibdir, heç bir zamanda ölməyəcək. Nuriyevlər ailəsinin ölümsüzlüyə ucalan igid oğlu Nurlan Nuruzadə indi bütün Azərbaycanın fəxridir.